İdman tariximizdə bir ilk yaşanıb. Ötən gün Bakıda keçirilən Iron Wine turnirində bəzi nazirlərimiz də qüvvəsini sınayıb. Bu haqda Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Qabil Mehdiyev sosial şəbəkədə paylaşım eləyib. İlk dəfə 3 nazir yarışda qüvvəsini sınayıb. Müdafiə Sənayesi Naziri Mədət Quliyev, Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev, Gənclər və İdman Naziri Fərid Qayıbov Iron Wind Triathlon turnirində iştirak ediblər deyə Nazirliyin sözçüsü qeyd edib.